Yasama Rayon Məhkəməsində Vətəndaş və İnkişaf Partiyasının sədri Əli Əliyev barəsində cinayət işi üzrə məhkəmə prosesi baş tutub. Məhkəmə zamanı Əli Əliyevin vəziyyəti pisləşib. Oraya təcili tibbi yardım nümayəndələri dəvət olunub. Onların müdaxiləsindən sonra Əli Əliyevin səhhəti normaya düşüb və məhkəmə davam etdirilib. Qafqaz İnfo xəbər verir ki, keçirilən məhkəmədə Dövlət Sərhəd Xidmətinin polkovnik leytinantı Emil Cəfərovun Əli Əliyev barəsində şikayəti ilə bağlı hökm elan olunub. Beləliklə, hökmə əsasən Əli Əliyev 5 ay müddətinə azadlıqdan məhrum edilib. Xatırladaq ki, 2021-ci ilin 30 noyabrında helikopter qəzasından sağ çıxan polkovnik leytinant Emil Cəfərov Əli Əliyevə qarşı Cinayət Məcəlləsinin 147.1-ci böhtan maddəsi ilə şikayət irəli sürüb. Buna səbəb isə Əli Əliyevin həmin helikopter qəzasından sağ çıxmağın mümkünsüzlüyünü deməsi olub.